Ondan sonra mən bu hadisəni davamlı olaraq, çünki hadisə inkişaf edir. Çünki mən bir şey öyrənəm, sonra başqa bir şey öyrənəm və başqa bir şey öyrənəm və yazıram davamlı postları, həm də ora daxili işlər nazirliyini təqiq edirəm, Azərbaycan Respublikası, nə bilim, prezident administrasiyası, ailə və qadın uşaq problemləri, hər bir şey ora orqanı təqiq edirəm. Sizin Neftçalada baş verən hadisə ilə bağlı paylaşımınızı gördüm və mən könüllü olaraq bu işdə yardımcı olmaq istəyirəm və əmin eləyirəm ki, sizi işi nəzarətdə saxlayacağım, məhkəməyə aparacağım. Yəni, nə kömək lazımdırsa, hüquqi nöqtəyi nəzərdən kömək etməyə hazıram və edəcəm də. Sadəcə sizdən bir xahişim var ki, mənim bu məsələdə yardımım tamamilə anonim qalsın. Çox əla, çox Facebook-da, Messenger-də azərsə baxıram, görürəm ki, orada nələr yazıblar da mənə. Ki, səni belə öldürərik, səni belə eləyərik, sən kimsən ki, bizim adımızı biabır eləmişsən, sən bu kəndin adını biabır eləmişsən, sən bilirsən biz kimi, belə təhdid dolu şeylər yazıblar. Düz, mən əhəmiyyət vermirəm, amma onlar ki, o kənddə yaşayırlar, onları mən başa düşürəm də, onlar üçün vəziyyət biraz başqadır. Məsələn, adamlar durub gəlir onların qapısına. Ki, özdə bu çox dəhşətli bir şeydir ki, bu uşaq 3 ildir təcavüzə məruz qalır. Heç kim demir ki, məsələn də, bu uşağın vəziyyəti necə olacaq? Deyir ki, kəndin adını batırmısan. Deyir ki, kəndin adını batırmısan. Yaxşı, əgər kəndin adını batmağını istəmirdin də, niyə bu məsələyə üçün göz yumursan? Yəni, niyə heç nə olmamış kimi davranmışsın?